tarixdə olub, məsələn, abid bir insan olub. Abid, yəni ibadətlə keçirdən ömrünü və s. adı tarixdə Bərsisadır. Deyir, buna deyərdilər, sən dua ilə, sən dua ilə, sənin duan qəbul olar. Bağışlasın məni cavanlar, xanımlar xüsusilə deyirlər, bir xanımla, indi bunun tarixi var, nə baş verdi, nə oldu? Aldandı da, şeytan aldatdı onu, nəfsi aldatdı onu. Bir xanımla günah elədi. Günah eləyəndən sonra bu günah yayılmasın deyənə, heç yana çıxmasın deyənə izi itirmək üçün öldürdü o xanımı. Pillə-pillə insan bədbəxt olanda da belə olur. Peyğəmbərlərin dönəmində olur. Əvvəlki peyğəmbərlərin dönəmində. Öldürdü onu. Öldürəndən sonra deyirlər, qaldı neynəsin, gizlətməyə çalışdı, amma açıldı üstü. Hər şey bir həddi var da. Hər şey bir həddi var. Günahı gizlətməyə nə demək yar? Bəzi günahlar var ki, Allah açar. İnsan gələk qoxsun. Bu aləmin yaradanı var, xaliqi var. Elə deyək, elə başlı başına bıraxsın, bu aləmi getdi. Yox, yox, mənim qardaşım. Yox, yox. Əsla belə deyil. Elə oldu ki, söhbəti üstü açıldı. O cürünə insan gətirdilər bunu dar ağacına, asmağa. İpi asıblar boynuna. İndi bunu asacaqlar. Planı kim qurub, hiləni kim qurub, şeytan qurub da, pillə-pillə. Şeytan canlandı bunun gözünün qabağında. Axır anlarda. Bir sözdə insan can suya düşəndə çox hadisələr görəcək. Hər halda gəldi, şeytan da gözünün qabağında canlandı. Bir canlanlardan biri də şeytandır, biləsiz. Gəlir adamın qabağına, o görsənə baxır, can suda olan harasa baxır eləyir. Mən olmuşam belə insanların üzərində. O, elə bilməyin. O, nələrsə görür. Siz bilmirsiniz, biz bilmirik. Göstərirlər onu. Nə var, nə yox. Bunun bir mövzusu var orada, bunu ilə danışır. Allah bunu Quran-ı Kərimdə qeyd edib. Nə qədər mühüm mövzudur ki, Allah bu mövzunu çəkib Qurana. Yəni, haradan hara gəlib bu insan? Deyirlər, orada deyir, şeytana qayıdır, səni qutarım mən, xilas edeyim. O da deyir, qayıdır ki, hə, istəyərəm xilas edəsən. Deyir, mənə səcd elə. Deyir, necə görmüsən, boynumda ip var. Deyir, gözündə işarəsən, kifayət edir. Deyir, doğrudan qutarırsan mən, deyir, hə, olmadı ki. O da gözü ilə səcdə işarəsi edir də, yəni mən sənə səcdə elədim. Ondan sonra şeytan deyir, mən getdim. Bu cündə də aqibəti elə gedir. Ayəsi budur, qal elə insan o kufur. Şeytan insana dedi, küfrəl. Fələmma kəfər, elə ki küfr elədi, qal innəni bəriyə o mink. Mən səndən uzaq gezmək istəyirəm. Adam bədbəxt edin, nasıl o deyərləri, məndən uzaq gez. A, özüm bədbəxt edin, nə bunu? Məndən uzaq gez. Qal innəni bəri o mink innəni inni əxafullah rabbəl aləmin. Mən Allahdan qorxuram. Şeytan deyir,